الله أعبد مخلصا له ديني. بسم الله الحمد لله والصلاة والسلام على رسول الله وعلى آله وصحبه ومن والاه أما بعد. Tefsir derslerine Allah'ın izniyle devam edirik. Geçen ders götürdük. Allah kelimesinin yani haradan götürülmesi barisinde. Birinci rey oydu ki, eğer hatırlayırsa, yani Allah kelimesi İsmu Alemiydi. Yani Zeyd, Amr adları olduğu kimi yani Allah kelimesi de addı, yani Allah'a məxsus olan bir ad. İkinci rey oydu ki, bu kelime törəmə kelimedir. Yani törüyen kelimedir, yani başka sözden törüyüb. Bir grup alimler dediler ki, ve törəmə kelimesini deyən alimler özler ixtilaf ediblər ki, nədə hansı kelimeden törüyüb bu söz. Bəzilər deyirlər ki, yani ələhə iləhətən, yani əbədə ibadətən. İbadət kelimesinden yani törüyüb. Ələhə iləhətən, yani ibadət etmək mənasında. Yani Allah ibadət olunan. İkincisi, ilah mənasındadır. Yani ve yezərəkə və əlihətək. Yani önceki Kur'an'da gəlir ki, Musa Aleyhisselam, yani Musa Aleyhisselam hakkında deyir ki, Firavunun qövmü o səni və sənin ilah, yani ibadətini tərk edəcək. Və sonra başqa rəydə onu deyir ki, vələh sözündən, vələh yani sığınmaq. İnsanlar ehtiyac vaxtlarında Allah'a sığındıqları üçün yani bu sözden götürülüb. Allah'a sığınmaq, ona yönelmək mənasında. Və həmçinin başqa rəydə deyilirdi ki, ələhə iləhətən, yani səkənə sözündəndir. Yani insanlar, qullar Allah'da rahatçılıq, sükunət tapdığı üçün deyirlər ki, bu səkənə sözündən götürülür. Hansı ki, ərəblərdə o şey var. Ələhtu iləyhi vəl həvadisu cəmmətən. Yani mən deyir ona və bütün məxluqat onda rahatçılıq tapdı. Yani bu, yani Allah kəlməsinin haradan gəlməsinin haqqında olan keçən dərsin yani xülasəsidir. Bugünkü dərs yani qovluhu İmam Bağavi rəhməhullah buyurur ki, qovluhu Ar-Rahmanir-Rahim. Ar-Rahmanir-Rahim adları ki, qal İbn Abbas, İbn Abbas radiyallahu anhuma, hansı ki turcumanul Qur'an adlandırılır, yani onu ümmət, yani Peygamber sallallahu aleyhi ve sellem onun için dua edib ki, Allahümme faqqihhu fiddin ve allimhu ta'vil. Allahım İbn Abbas'ı dində faqih elə ve təvili, yani təfsiri ona öyrət. Ona göre təvil sözlerinin mənalarından biri de nədir? Təfsir. Ve həqiqətən de Allah Teala, yani Allah Resulü sallallahu aleyhi ve sellem bu duasını qəbul edib ve İbn Abbas'ı yani turcuman Qur'an adlandırır. Yani Qur'an'ın yani təfsirçisi, izahçısı. Ve buyurur ki, İbn Abbas radiyallahu anhüme Ar-Rahmanir-Rahim adı hakkında Hüme ismâni raqiqâni ahaduhuma araqqu minel âkhar. O deyir ki, yani rəhmətə dalalet edən isimdir. Birisi obisindən daha yani rəhməti daha çoxdur. Daha incədir, daha yani rəhməti daha çoxdur. Nə deməkdir? Ar-Rahman zur-rahmətil vasiə. Rəhməti hər şeyi əhatə edəndir. Hətta kafirlərə belə bu rəhmətdən çatır. Amma Rahim möminlər üçündür yalnız. Ona görə alimlər deyirlər ki, Ar-Rahman adı ləhzi xüsusidir, təalluqi ümumidir, təsiri ümumidir. Ləhzi xüsusidir nədir? Yəni bu ad yalnız Rahmana aiddir, yalnız Allaha aiddir. Allahdan başqasını Rahman ismi ilə isimləndirmək olmaz. Amma təalluqu, təsiri bütün məxluqatadır. Yəni, elə bir məxluq yoxdur ki, yer üzərində bu rəhmətdən ona pay çatmasın. Yəni, kafir də, müşrik də, ateist də, hamısı, hətta onlar belə yəni Allah rəhməti ilə yiyirlər, içirlər, yer üzərində gəzirlər, övlad sahibi olurlar, var dövlət sahibi olurlar bəzən. Bu, Rəhman adının təsiri ilə olur. Rəhman sifətinin təsiri ilə olur. Rahim adı isə mənası, adın adı ümumidir,
Amma təsiri xüsusidir. Yəni Rahmanın əksi. Yəni Rahim adı təsiri xüsusidir. Yəni təsiri yalnız möminlərədir qiyamət günü. Amma mənası adın özü yəni ümumidir. Yəni hər bir insanı Rahim adı ilə adlandırmaq olar. Və ixtilaf ediblər ki, yəni Bismillahirrahmanirrahimə bitirdik bu ilə. Bismillahirrahmanirrahim, yəni bitirdik. Və İmam Bağır rəhməhullah gətirir ki, "Vaxtələfu fi ayəti təsmiyyəti və zəhəbə qurra'l Mədinə vəl Basrə və fuqaha'l Kufə." Deyir ki, alimlər ixtilaf ediblər. Bismillah. Bismillahirrahmanirrahim. Fatihənin ayəsi sayılır yoxsa yox? İxtilaf ediblər. Deyir ki, Mədinənin qariləri və həmçinin Bəsrənin qariləri və həmçinin Kufənin fəqihləri deyirlər ki, "Ənnəhə leysət minəl fətihətil kitab və lə qeyrəhə minəl suvar." Deyir ki, nə Fatihədəndir, bunlar deyirlər ki, nə Fatihədəndir bu surə, ayə, nə də o bizi surələrin başında gələn Bismillahirrahmanirrahim, heç biri o surələrin özündən deyil. Nəyə görə bəs qoyulub? Deyirlər ki, "Əl-iftitəxu bihə ittəməyyün və təbarruq." Onunla o surələrin başlaması təbərrüq üçün, yəni Allahın adı ilə bərəkət diləmək üçün, Allahın adı ilə başlayıb bərəkət istəmək üçün. Və zəhəbə qurra Məkkətə vəl-Kufətə vəl-Kufəti və əksəru fuqaha il-Hicaz ilə ənnəhə leysəz min fətihədə və leysəz min səirə suvar. Və innəmə kutibət lil-fasl. Həmçinin Məkkə qariləri də, Kufə qariləri və Hicazın fəqihləri də deyirlər ki, deyirlər bu həmçinin nə Fatihədən, nə də başqa surələrdən deyil. Yəni, bunun qoyulma məqsədi, Bismillahirrahmanirrahimin qoyulma məqsədi surələri bir-birindən ayırmaqdır. Yəni, Fatihə surəsi qutardı, Bismillahirrahmanirrahim dedi, Əlif, Lə, Mim, Bəqərə başladı. Bəqərə qutardı, Bismillahirrahmanirrahim, hətta surələr bir-birindən ayrılsın. Deyir ki, hər bir surənin o gün başında var, amma Tövbə surəsindən başqa. Və həmçin ittifaq ediblər ki, bu ixtilaf yeridir. İttifaq ediblər ki, Fatihə surəsi 7 ayədir. İttifaqdır. Hamı deyir 7 ayədir. Və bir rəydə də deyirlər, o rəyə demədik ki, yəni Fatihə Bismillahirrahmanirrahim Fatihədəndir. Yəni bunu da bir qrup alimlər deyir. Və ittifaq ediblər ki, bu ixtilaf yoxdur ki, Fatihə surəsi 7 ayədir. Yəni, heç kim deməyib ki, 6 ayədir. Aydın olun. Hamı deyib 7 ayədir. Əgər kim deyibsə ki, Bismillahirrahmanirrahim Fatihənin ayəsindən biridir, axır ayəsi var, ha, o ən axırıncı ayə. Sıratəlləzinə ənəmtə aleyhim. Və bu ayəni iki yerə ayırıb. Deyib ki, kim ki, deyib ki, Bismillahirrahmanirrahim ayədəndir, bu ayəni bir götürüb. Sıratəlləzinədən axıra kimi deyib, bir ayədir. Amma kim deyibsə ki, Bismillahirrahmanirrahim Fatihədən deyil, onda axır ayəni iki ayə eləyir. Sıratəlləzinə ənəmtə aleyhim bir ayə eləyir. Qayril məqdubi aleyhim vələddalin iki ayə eləyir. Aydın ama. Yəni, axır ayəni. Amma hamı ittifaq eləyib ki, 7 ayədir. Ha. Və həmçinin Allah subhanahu wa ta'ala buyurur ki, qovluhu əlhamdülillah. Əlhamdülillah ayəsi bu həqiqətən çox əzəmətli ayədir. Ona görə fikir versək Qurana, hər surə əlhamdülillah ilə başlamır. Xüsusi surələr var ki, onlar əlhamdülillah ilə başlayır. Və əlhamdülillah ilə başlamasının xüsusi nəyi var? Məziyyəsi var, seçimi var. Yəni, nəyə görə Fatihə əlhamdülillah ilə başlayıb ki, yəni bu Quran məxluqata rəhmətdir. Məxluqatı zülmətlərdən nura çıxarır. Ona görə Allaha həmd olsun ki, bu gəlib. Gəlməsəydi, məxluqat batardı. Zülmətlərdə qalardı. Ona görə Allaha şükürdür. Yəni, bu nemət ən böyük nemətdir ki, sən bu nemətə görə şükür edəsən. Çünki bu, Allahın risaləsidir. Və həmçinin burada deyir ki, İmam Bağır rəhməhullah ləhvzuhu xəbər ki, ənəhu yuxbiral müstəhiq ilə ilhamdi və huvə Allah və əzəvəcə. Sanki bu deyir xəbərdir. Yəni, biz keçmişdik, yəni ərəb dil dəslərində. Əlhamdu, mübtədadır, lilləh, nədir? Xəbərdir. Lilləhin ərabincə idi. Lilləh, cəru məcur, şifucum, müstəhiq, mütəalliq, bi xəbər məhzu, təqdiruhu, müstəhiq. Yəni, orada müstəhiq sözü düşüb. Yəni, əlhamdu, müstəhiqun lilləh. Yəni, həmdə layiq olan yalnız kimdir? Allahdır.
Həmçinin demişdi ki, bu əlifləm, əlhamdülillah sözündəki əlifləm var. O nə mənadaydı? Ha? Bütün həmdlər, həsən. Yəni, kullül həmd. Yəni, burada əlifləm, əlhamdü, bax, əlhamdü deyirsən. Buradakı əlifləm nədir? Yəni, kul, bütün həmdlər Allaha məxsusdur mənasındadır. Ona görə sən hər dəfə əlhamdülillah deyəndə onu qəlbivə gətirsən ki, mən burada bütün həmdləri Allaha nisbət edirəm, sən bir əlavə savab qazanırsan. Bir var bir həmdi Allaha məxsus eləyəsən, bir var bütün həmdləri Allaha məxsus eləyəsən. Yaxşı, əlhamd həmdlə şükrün tərifi nədir? Bəzən həmd şükür mənasındadır. Yəni, bax, bir usulü qayda var. Deyirlər ki, həmdlə şükrün arasında ümum və xüsus vacih var. Bir baxımdan biri ümumidir, o birisi xüsusidir. O birisi baxımdan, o birisi ümumidir, o birisi xüsusidir. Əlhəmd nəyə görə? Nemətə bağlılığına görə həmd nədir? Həmd daha ümumidir. Çünki nemət gələndə də həmd eləyirsən, nemət gəlməyəndə də həmd eləyirsən. Allah Rasulü sallallahu aleyhi ve sellem nemət gələndə deyib ki, Əlhəmdülilləhilləzi bi nimətihi tətumu salihət. Ki, salih nemətlərini bizə tamamlayan Allaha həmd olsun. Yəni həmd eləyərdi Allah. Həmçün başına xoşa gəlməz hadisə gələn nə deyərdi? Elhamdülillahi ala kulli hal. Hər bir halda Allah həmd olsun. Həm nemət gələndə, həm nemət gəlməyəndə Allaha həmd eləyərdi. Deməli həmd nemətə bağlı deyil. Amma şükür nemətə bağlıdır. Ona görə İmam Bağır rahimehullah burada dedi ki, "Əş-şükrü la yekunu illa ala ni'mati." Şükür yalnız nemətə görə olur. Aydın mı? Amma şükür hansı baxımdan daha alət baxımından? Alət baxımından. Yəni həm şükür dillə olunur, həm qəlblə olunur, həm də əzalarla olunur. Amma həmd yalnız dillə olunur. Bu baxımdan həmd dilə məxsus olduğu üçün xüsusidir. Amma şükür ümumidir. Çünki həm şükürü dillə eləyirsən, həm qəlblə eləyirsən, həm də əzalarla eləyirsən. Yaxşı, həm Allaha nəyə görə həmd olunur? Onun görə ki, Allahın həm bizə əta etməsinə görə, bizə nemət bəxş eləməsinə görə və həmçinin Allahda olan uca sifətlərə görə. Yəni sən bir nəfəri tərifləyəndə nəyə görə tərifləyirsən? Ya sən o sənə yaxşılıq edib, ya da ki o gözəl sifətlərə layiq. Uca boydu, yaraşıqlı və s. Və lillahil məsəlü ə'lə. Allah üçün daha uca misallar çəkilir. Yəni Allah ən uca, ən pak sifətlərə, ən nöqsansız, kamil sifətlərə layiq olduğu üçün Allahı tərifləyirsən. Və həmçün gör Allahın ətası nə qədərdir. Yəni bir saniyəmizdə bizə milyonlarla əta eləyir Allah Taala. Bir saniyəmizdə bizə milyonlarla əta. Ona görə gör həqiqətən də həmdə layiq olan yalnız Allahdır. Bəli, həmdin mənası da cəzakallahu xeyr. Yəni həmdin mənası da nədir? Həmdül məhmudül məbud bi sifətil kəmali ma'al məhəbbət və təzim. Yəni həmd odur ki, təzim edərək, sevərək həmd olunanı uca sifətlərlə vəsfləməkdir. Uca sifətlərlə vəsfləmək. Bax, yəni həmdin sənadan fərqi odur ki, səna sevərək də olur, sevməyərək də olur. Ona görə görürsən şairlər padşahları daima tərifləyib, amma bəlkə də qəlbindən nifrət eləyib ona. Amma tərifləyib, sənə eləyib. Amma həmd, həm sevirsən, həm də təzim edirsən, həm səcdə edirsən. Aydın mı? Allah bir daha da olsun. Subhanəkə Allahümə hamdik. Əşhədu an la ilahə illə əntə əstəxfiruka və tövbə iləyək.